Çox təəssüf olsun ki, belə bir səhnə yaşandı burada. Mən əslində həm belə gözləyirdim, həm də gözləmirdim. Amma Dürdanə xan, bu qədər güzəştə getməyinizə səbəb başqa bir şey varmı ortada? Yox, bilirsiniz nədir? Dəqiq. Mən dünənləri danışmağı niyə istəyirdim və sevinirdim, bilirdim ki, Zaur müəllim, siz kömək eləyəcəksiniz. Mən istəyirdim uşağı giyindirmək, yedizdirmək, böyütmək. Üz istəyirəm, uşaq evlərində baxırlar. Orada hətta həkimlər belə nəzarət altında olur uşağı. Mən düz başa düşürüm. Yəni, normal qaydada bunun həm tibbi tərəfdən sağlamlığı bilinir, həm yedizdirilməyi, həm də təhsili. Mən istəyirdim övladımla danışam və mən o uşağın danışıq tərzində 16 yaşlı uşağın sərbəst müdaxilə ola bilər. O, mən ona deymirəm. O, başqa bir mövzudur. Bəli. Bu kimin 11-ci ildir. Mən fotosessiya eləmişdim. Amma bu mənim toy şəklim deyir. Yəni, bax, toy şəklim budur. Burada da narazıyam. Yəni, məcbur şəkildə oğlandan kənardayam. Orada da rəhmətli atamdır. Və bacımdır. O, buruq saç. Burada da hətta görsənir ki, mən oğlanla antipatiyam var adı. Yəni, bu sərbəst bilinir. Sadəcə bilmirəm. Yəni, bu şəkildə hətta qaralamışsınız onu. Bəli, mən onu qəbul eləyə bilmirəm adı. Mən onu indi qaralamamışam. 12 illərin qarantısıdır. Orada yezinəm də artıq bir çox insanlar, atamın, görürsünüz, bax, mən artıq oğlumu dünyaya gətirmişdim, aralanmışdım, bir dəfə, bax, belə bir vəziyyətdəydim. Necə mən xanım xatın əri, həmişə səliqəli olmuşam, həmişə baxımlı olmuşam. Bunun nə ev işlərinə və yaxud nə problemi aidiyyatı yoxdur. Burada da mən kimin 10-cu ildir. Bu xanım kimdir? Bəli, o müğənnidir, Azərbaycandadır, Dağıstanda yaşırdım mən. Yəni, həmişə mən həm qeymimdə, burada da uşağımın 2 aylıq idi. Mən üzr istəyirəm, yəni bətimdə olanda, bəli, bətimdə olanda göstərmək istəmədim. Bu da beləcə 6 aylıq idi. Yəni, mən uşağı necə sveji, necə gözəldim. Uşağın üzrünə, son şəkli isə buydu, 4 yaşında. Yəni, bundan sonra uşağın şəkilləri davamında qalmadı. Bir çox şəkillərimiz var idi, məni necə rotomla qarşılamışdı yoldaşım uşaqla. Bunlar hamısı köhnə video şəkilində evdə durur. Sadəcə bəzi şəkillər vardı ki, mən onu qaynanam gildə qoymuşdum. Çünki biz yaşayırdıq. Mən bilirsiniz nəyə qəribə qalıram. Bir uşağa 16 yaşında, mən bilmirəm, indi ekspertlərimiz necə düşünərlər. Heç vaxt görmədiyin bir qadın haqqında nə qədər, məsələn, o söz deyilsə ki, sözdə, pisdi, yaxşı deyil, sən atdı getdi, yaxşı ana deyildi, belə baxa bilmədi, nə bilim nə. Bura, məsələn, deyək ki, şey gəlmişdi, qızın adı nədir? Bundan öncə gəlmişdi bura, Səbinə, Səbinə. Heç vaxt üzünü görmədi və 2 aylığında qutuya, bir zibil qutusuna da belə qoyulub, küçəyə atılmış, hətta bıçaqlandığı, 2 aylığında bıçaqlandığı deyilmiş. Yəni, bu, böyük bir şiddətdir də. Sən, bax, bu xanımdan söhbət gedir. Səni anan, səni doğan qadın səni götürə, qutunun içinə qoya və yaxud da ki, kimsə, atan və yaxud da kimsə də və səni apara tullaya küçəyə ki, itlər, pişiklər bunu yesin. Bu, uşaq üçün ən böyük travmadır. Sonra 38 ildən sonra gəlib ki, eybi yox, mən o qadını görmək istəyirəm. Yəni ki, bilirsiniz, bundan böyük travma yoxdur ya. Adama deyəsən ki, səni, məsələn, Əkbər mənim sizə, mənə və burada oturanların hər birinə deyilsə ki, sizin valideyniniz, hər birimizin valideyni, sən 1 aylıq olanda səni qutuya qoydu, aparı tullayıb zibil yeşiyinə. Və 40 ildən sonra biz gəlib onun axtarışına qalxarıqmı, qalxmarıqmı bir sual var. Məni zibil yeşin, məni niyə doğurdun? Bir, doğurdun bir. İkinci, niyə atırdın? İki, və bu niyə mənim həyatım belə oldu? Üç, yəni ki, amma buna rəğmən nəyi demək istəyirəm? Adam gəlib ki, heybi yox, o qadını istəyirəm mən. Yəni, bundan ağır deyil ki, sənin oğluna deyilən sözlər. Bundan ağır deyil ki, amma oğlun yenə də səni çox böyük aqresiya ilə istəmir. İstəmir adam. Yəni, kökündə bəlkə başqa bir şey var. Zaur müəllim, kökündə ağacın bir kökü olur, şaxələnir illər boyu.
Baxır onun köbrəsinə, baxır onun su verməsinə və ağac istədiyi istiqamətdə böyüyə bilər. Əgər ona verilən su və yaxud o yağış havası ilə əyilirsə. Uşağın da burada tərbiyə vermə bir sistemi var ki, elementarını bir şey. Mən dünənlərə baxdım və diqqət elədim. Nə qədər olmayıb. Bibi sərbəst efirdə danışdı. Düzdürmü? Səli sərbəst. Niyə bu neçə illərdir? Uşaq orta məktəbdə oxuyur, müasir dövrdə kompüter sistemindən çox istifadə edir. Amma bu uşaq da mən bir cümlənin, toplanmış bir cümlənin yekunu və əvvəlini hiss edə bilmədim. Elementar 16 yaşlı uşağın. Mən başa düşürəm, özünün fikri var, özünün... Amma emosionaldır, gəlin nəzərə alaq ki, o milyonların qarşısında danışır və ilk dəfədir ki, televiziya zəng eləyib. O uşaq, öz üçün videoda... Dildar xanım, mən də şey əlavə eləməzdim, çox-çox özür istəyirəm. Bax, dünənki çıxışlara diqqətdən baxdıq, neçə gündür mövzunuz işlənilir, sağ olsun, Allah sizlərdən razı olsun. Mən bax, o uşaq, Murad balamız var da, adı Muraddır da. Bax, Muradın tim salanda milyonlarla əlinə silah alıb, bugün Azərbaycanın ərazi bütövlüyündə zəhmət çəkib, vətənə qoruyan uşaqlardan biri də Murad olacaq. Murad üçün bugünlər nə ana anlayışı, nə vətən anlayışı hələ belə bir deyək ki, çatmır. Çünki əgər bugünlərə burada onu dünyaya gətirən ana göz yaşlarını ağlayırsa və mücadilə edirsə, ondan görüşmək istəyirsə və heç bir səbəbi araşdırmadan birbaşa ona yox deyirsə, şəxsən mən öz subyektiv fikrimi söyləyirəm, Muradı qınıram. Murad, sabah sənin yaşında mənim evladım da var, İbrahim. Aydındır, reklamdan sonra mənə maraqlıdır ki, doğrudan da burada Muradı qınayanlar olacaqmı ki, o dünən doğru addım attı yoxsa yox, hər halda biz buna qayıdacaq.